Hoş seher ve mübahisesiz gün arzu ederiz size dostlar. Teleseher devam edin. Geçen mevzumuza. Mayın 4'ünden itibaren ümumi təhsil müəssisələrinde artık müddətli qaydada əmək müqaviləsi ilə işleyen müəllimler imtihan verəcəklər üzrə online qaydada ki, məhz müddətsiz əmək müqaviləsi ilə işə düzəlsinlər. Yəqin ki, bizi izleyenler arasında müəllimler var ki, hansılar ki, müddətli əmək müqaviləsi ilə işləyirlər. Mən indi düşünürlər ki, necə eləyək ki, hansı şərtlərə bir cavab verməliyik, necə onlayn qaydada imtihan verməliyik ki, müddətsiz əmək müqaviləsinə keçid almış olaq. İndi biz istərdik sizin bu suallarınızı, eyni zamanda bəlkə də mövzu ilə bağlı digər suallarınız varsa bizim WhatsApp nömrəmizə göndərə bilərsiniz. Rəsmi nümayəndə sizə cavablar verəcək. Bəli, nümayəndəmiz və qonağımız isə Təhsil Nazirliyinin İnsan Resursları Şöbəsinin müdürü Eşqi Bağırov. Sabahınız xeyir, hoş geldiniz. Sabahınız xeyir, çok sağ olun. Eşqi müəllim, istəyirik elə birinci bundan başlayaq ki, hansı ki müəllimlərin bilirdik ki, karantindən əvvəlki vaxtda artıq onlayn deyildi, müəyyən müsabiqələr keçirilirdi və hazırda onlayn şəkildə olacaq və bu zaman hansı tələblər var, necə qoşula bilər müəllimlər və bütün müəllimlər burada iştirak edə bilərmi? İlk növbədə onu qeyd edim ki, bizdə Təhsil Nazirliyi tərəfindən hər il yay aylarında müəllimlərin mərkəzləşdirilmiş müsabiqəsi keçirilir, müəllimlərin işə qəbulu üzrə. Və bu müsabiqə bir neçə mərhələdən ibarətdir, o cümlədən test və müsahibə mərhələləri. Bu mərhələləri uğurla başa vuran namizədlər yeni tədris ilindən sentyabr ayından daimi əsaslarla işə qəbul olunurlar və onlarla müddətsiz əmək müqavilələri bağlanır. Lakin tədris ili başlayandan sonra yeni yerlər yaranır, bəzi vakansiyalar əsas müsabiqə, əsas yerləşdirmə nəticəsində tutulmur və bu vakant yerlər müddətli əsaslarla namizədlər tərəfindən tutulur. Müddətli əsaslarla çalışan müəllimlər artıq bir neçə ildir ki, mart ayının əvvəlindən qeydiyyat elan olunur və həmən müəllimlər üçün mart ayının sonu, aprel ayının əvvəlləri ənənəvi şəkildə, əyani şəkildə müsahibələr təşkil olunur və onlar Bakı şəhərinə dəvət olunurlar, bütün müddətli çalışan müəllimlər və müsahibə nəticəsindən asılı olaraq onlarla bağlanmış əmək müqavilələri daimi əsaslara keçirilir. Yəni bu müsabiqədən sonra, imtihandan sonra Bakı şəhərinə dəvət olunur, yoxsa imtihan sadəcə Bakı şəhərində keçirilir? Yay aylarında keçirilən imtihanlarda iştirak edib keçid balı toplayan namizədlər, hansılarla ki müddətli əmək müqavilələri bağlanıb, onlar artıq 6-7 aydır ümumi təhsil məktəblərində çalışırlar. O şəxslər dəvət olunurlar Bakı şəhərinə və burada müsahibələr təşkil olunurdu. Bu artıq bir neçə ildir bu formada nazirlik tərəfindən həyata keçirilirdi. Lakin bu il artıq mövcud vəziyyətlə əlaqədar bu müsahibələrin təşkili mümkün olmadı və düzdür, qabaqcadan mart ayının əvvəlindən bununla bağlı elan verildi. Elektron sənəd qəbulu həyata keçirildi və 3000-ə yaxın namizəd müraciət elədi. Onların elektron ərizələri emal olundu və 1400 nəfərə yaxın müəllimin sənədi təsdiq edildi. Lakin müsahibələr təşkil oluna bilmədi mövcud vəziyyətlə əlaqədar və bu son günlər Təhsil Nazirliyində belə qərar qəbul edildi ki, biz bu müsahibələri artıq onlayn şəkildə həyata keçirək. Bunun üçün müxtəlif proqram təminatları var. Bildiyiniz kimi biz bunu Microsoft Teams proqramı üzərindən, platforması üzərindən aparmağı planlaşdırmışıq. Artıq hər bir elektron ərizəsi təsdiq edilən namizədin şəxsi səhifəsinə bütün ətraflı məlumatlar göndərilib, video təlimatlar yerləşdirilib saytda, müsahibə hazırlaşmaq üçün müsahibə mövzuları yerləşdirilib saytda və proqram təminatından istifadə qaydaları da orada ətraflı şəkildə yerləşdirilib. Müəllimlərin daha çox maraqlandıran suallardan biri yer dəyişməklə bağlıdır. Bugün onlar elə öz aralarında müzakirə edəndə müxtəlif ehtimalları nəzərdən keçirirlər. Ümumiyyətlə, yer dəyişməklə bağlı hansı tədbirləri görməyi planlaşdırır və hansı formada olacaq və onlayn qaydada bu yer dəyişmənin olması nə dərəcədə planlaşdırılır, necə mümkün? İlk növbədə mən onu qeyd edim ki, biz artıq 3 ildir ümumiyyətlə müəllimlərin iş yerinin dəyişdirilməsi tam elektronlaşmış formada həyata keçirilir. Yəni burada namizədlərin harasa dəvət olunması, onlardan hansısa sənədlərin tələb olunması nəzərdə tutulmur. Yəni bu qaydalarımızda da var. Karantinə xas olan bir şey deyil. Bəli, karantinə bağlı deyil. Bu zaten 3 ildir bu formada həyata keçirilir. Bu ildə may ayının sonunda, iyun ayının əvvəlində bununla bağlı
elan veriləcək və hər il olduğu kimi müəllimlərin yer dəyişmə müsabiqəsi elektron platforma üzərindən həyata keçiriləcək. Qayda qalıb əsas. Bəli. Əsas məsələdə həm də imtahanların keçirilməsi. Məsələn, daimləşmə ilə bağlı biz məlumat verdik az əvvəl. Yer dəyişmə ilə bağlı artıq bu hazırda müəllim kimi fəaliyyət göstərən insanlara aiddir ki, onlar artıq müəssisələrdə, təhsil müəssisələrində çalışırlar. Bəziləri daimləşmək istəyir, müqavilələrini daimi müqavilə ilə əvəz eləmək istəyir. Bəziləri isə yerini dəyişmək istəyir, özünə daha yaxın olan məsafəyə və yaxud da daha əlverişli məsafəyə. Bəs bu imtahanların keçirilməsi ilə bağlı, yəni bu yəqin ki, onlayn qaydada mümkün deyil də. Yəni hazırda məsələn bakalavr pilləsini bitirən insanlar var və yaxud da deyək ki, hələ ki keçən ilki imtahanlarda uğur qazanmayanlar var. Onlar üçün necə olacaq bu məsələ? Bayaq qeyd etdiyim kimi müəllimlərin mərkəzləşdirilmiş qaydada işə qəbulu müsabiqəsi yay aylarında keçirilir. Adətən bu iyul ayını və avqust ayını əhatə edir. Həm test mərhələsi, həm müsahibə mərhələsi. Bu ildə biz bu proses, bu ümumiyyətlə çox böyük kütləvi bir prosesdir. Ötən il ancaq test imtahanında iştirak etmək üçün 55 min nəfərə yaxın namizəd müraciət etmişdi. Yəni müəllim adını qazanmaq üçün bu qədər sayda müraciət daxil olmuşdu Nazirliyə. Bunların təbii ki, keçirilməsi üçün Nazirlik tərəfindən artıq yanvar ayından hazırlıq işlərinə start verilir. Burada həm məzmunun hazırlanması, həm müsabiqələrin keçirilməsi ilə bağlı təchizat məsələləri, texniki məsələlər, məsələlərə hazırlıq işləri görülür. Yenə də hər il olduğu kimi biz bu prosesi hazırlaşırıq. Bu müsabiqənin ləğv olunması ilə, təxirə salınması ilə bağlı heç bir qərar yoxdur. Yəni belə bir qərar qəbul edilməyib. Biz tam tərkiblə bu müsabiqəyə hazırlaşırıq və güman edirik ki, yenə hər il olduğu kimi bu müsabiqələr istəyimizə uyğun. Tamaşaçılarımızdan biri soruşur, müəllimlik fəaliyyətinə bir qədər gec başlayıb və ona maraqlıdır. Yəni demək 3 ildən sonra o artıq təqaüdə çıxacaq. Özü müddətli qaydada əmək müvaqiləsini işləyib, amma indi istəyir müddətsiz qaydaya keçsin. Bu məsələdə ona üstünlük verilə biləcəkmi? Baxmayaraq ki, yəni 3 ildən sonra təqaüdə çıxır. Ümumiyyətlə, müəssisələrdə, dövlət büdcəsinə maliyyələşən müəssisələrdə çalışmanın yaş həddi anlayışı nəzərdə tutulub qanunvericilikdə. O yaş həddinə kimi müəllimlə müddətli də əmək müqaviləsi bağlana bilər, daimi əsaslarda müqavilə bağlana bilər. Sadəcə müəllimin həmin müsabiqə şərtlərinə uyğun müsabiqə şərtlərinə cavab verməsi. Bəs bu cavab verilməsi, yəni üstünlük hansı müəllimlərə verilir? Yəni namizədin hansı cəhətləri daha çox üstün tutulur? Müsahibə proqramı təsdiq olunub. Müsabiqə proqramına əsasən namizədlərdən əvvəlki illərdə də bu formada həyata keçirilirdi. Əsas ixtisas bilikləri, psixoloji hazırlığı və ümumi dünya görüşü müsahibə mərhələsində qiymətləndiriləcək. Və buna görə də müsahibə komissiyasının tərkibinə bir nəfər ixtisaslı müəllim daxil edilib, bir nəfər peşəkar psixoloqdur və bir nəfər də moderator qismində iştirak edəcək, yəni müsahibənin təşkili ilə bağlı zəruri texniki tədbirləri həyata keçirəcək. Sayın bir tamaşaçımız onlayn kabinetinə daxil olub və orada müəyyən dəyişikliklər etmək istəyir, nəsə alınmır. İndi bu saytdakı texniki problemlərlə əlaqədar ola bilərmi? Nə ilə bağlı? Belə bir biz hər bir həm deməli mətbuatda elan etdiyimiz məlumatlarda da eyni zamanda şəxsi səhifələrdə də qaynar xətt nömrəsi yerləşdirmişik. Namizədlər həm nazirliyin qaynar xəttinə, həm o saytda qeyd olunan nömrələrlə əlaqə saxlayıb istənilən suallarına cavab ala bilərlər. Qaynar xətti bir daha təkrarlayın, zəhmət olmasa. 146 bizim 146 qaynar xəttinə öz fərdi müraciətlərini bildirə bilərlər. Çünki artıq bizdə studiya olunan zənglər və müraciətlər hər biri cavablandırılmaya bildikdə bu 146 çağrı mərkəzinə siz zəng edərək müəyyən məsələlər və fərdi şəkildə suallarınızı ünvanlaya bilərsiniz. Və həm də könül bir məsələ var ki, indi karantin rejimlə əlaqədar olaraq hamı gərgindir biraz, hamı stresildir. O biraz əvvəl qeyd edildi ki, onların psixoloji durumu yerində olmalıdır. Və bu müəllimlər həm də artıq fəaliyyət göstərdikləri məktəblərdə onlayn dərslərin təşkilində iştirak edirlər virtual məktəb layihəsi çərçivəsində. Amma bu ola bilərmi ki, məsələn, onların tutaq ki, alışqanlıq deyil, məsələn, deyək ki, müsahibə mərhələsini onlayn formada vermək olar. Çünki düzdür, artıq peşəkar müəllimlər də olar hər biri. Şagirdlərə dərs keçmək başqa bir şey, amma özünün bir belə deyək də cavab verməsi suallara, yəni cavab vermək məsələsində. Bilirsiniz, sənin sözünə qüvvət, ümumiyyətlə təhsildə münasibətlərdə, müəllim, tələbə, şagird münasibətlərində hər zaman yeniliklərə biz meyilli olmalıyıq da. Yəni uşağın dilində danışmağı bacarmalıdır müəllim. Onunla səmimi olmağa, ona inandırmağa. Yəni sanki elə bir doğması olmalıdır uşaq üçün. Yəni müəllimə gəldi, yəni bu cür qorxmaq yox. Ümumiyyətlə təhsildəki standartlara, müəllimlərdə olan yeni standartlara meylliyi nə dərəcədə yoxlayırsınız? Məncə elə bu platforma özü də bir yoxlama
mexanizmi kimi qiymətləndirilə bilər. Çünki bu ilk növbədə ona qeyd edim ki, bu məcburi deyil. Biz müəllimləri məcbur etmirik ki, siz mütləq qaydada bu onlayn müsahibələrdə iştirak edəsiniz. Təbii ki, ilk növbədə burada namizədlərin böyük əksəriyyəti Azərbaycanın bütün coğrafiyasına əhatə edir. Burada ucqar kənd məktəblərində çalışan müəllimlər də var, şəhər mərkəzində yerləşən məktəblərdə çalışanlar da var. Biz bunlar üçün təbii ki, bu vahid platformadan hamının istifadəsi üçün şərait yaradırıq. Amma təbii ki, kimisə internetə çıxışı olmaya bilər, cihazı buna imkan verməyə bilər. Bu şəraitdə biz həmən şəxslər üçün, həmən müəllimlər üçün əlavə imkan yaradacaq təbii ki, bu təbii bu karantin rejimindən asılı olaraq məhdudiyyətlər aradan qalxdıqdan sonra həmən namizədləri yenə ənənəvi şəkildə dəvət edib müsahibə etməyə hazırıq. Amma yenə də tövsiyə edirik ki, hamı onlayn platformadan istifadə etsin və bu proses tam başa çatdırır. Amma indi bu onlayn platformadan istifadə imkanları məhdud olan müəllimlər var. Məsələn, bugün Gədəbəydən, Qusardan, Qubadan bizə zəng vuran müəllimlər var ki, ucqar yerlərdə onların bir qədər internetə girişində şəxsi platformasını idarə etməsində problemləri var. Bununla bağlı hansı bir texniki dəstək, nə cürsə kömək eləmək olarmı müəllimlər? Alternativ varmı? Bəli, biz yenə qeyd edirəm, biz həmən şəxslər üçün, yəni texniki problemlərlə bağlı Nazirliyin əməkdaşları onlara kömək etməyə hazırdırlar. Amma yenə deyirəm, əgər yekunda bunların müsahibədə iştirakına imkan olmayacaqsa, biz onlar üçün alternativ qaydada, əyani şəkildə müsahibə etməyə hazırıq. Yenidən şans veriləcək. Bəli. Bəs bu müsahibə müddəti nə qədərdir, bir də onu öyrənək? Müsahibə müddəti 15-20 dəqiqə təşkil edəcək. Bu müddətdə artıq cavablandırılmalıdır və yoxlanılır. Cavablar nə vaxt çıxır? Müsahibələr tam başa çatandan sonra biz cavabları elan edəcəyik. Mən bir məsələni də qeyd edim ki, artıq ilk növbədə biz bunu Bakı şəhərindən başlamışıq. Bakı şəhərində çalışan müəllimlərin şəxsi səhifələrinə məlumat göndərilib və onlardan xahiş olunub ki, müsahibələrdə iştirak etmək istəyən namizədlər öz müraciətlərini təsdiq etməlidirlər. Və artıq müsahibə bir gün keçib qeydiyyatdan və 150-yə yaxın namizəd artıq öz müraciətini təsdiq edib və bu müsahibələrdə iştirak etmək arzusunu bildirib. Təşəkkür edirik sizə, Eşqi müəllim. Uğurlar diləyirik və əziz müəllimlər, siz də artıq müraciət etmişsinizsə, mütləq meylinizi yoxlayın, çünki təsdiqləmə məcburi haldır və hər birinizə bu müddətsiz əmək müqaviləsinə keçmək yolunda uğurlar arz edirik və bol-bol tələbələr və onların uğurunu görməyinizi diləyirik.